Almanya'nın Coronament Holding şirketinin Ermenistan'da mədən hasılatı zamanında Oxçu çaya tullantılar atması ve neticede Zəngilanda flora ve faunanın ekoloji felakete məruz qalması ilə bağlı Haqqın Acın redaksiya heyəti açıqlama tələbi ilə Alman silahiyyətlərinə müraciət edib. Sorğular Almanya Xariciler Nazirliyinə, Almanya'nın Azərbaycandakı səfirliyinə, habelə Yaşıllar Partiyasının Bundestagdakı fraksiyasına göndərilib. Sorğuya Alman Yaşılları Parlament fraksiyasından cevap gəlib. Təəssüf ki, vaxt çatışmadığı üçün cevap verməkdən imtina etmək məcburiyyətindəyik, deyə fraksiyanın mətbuat xidmətinin nümayəndəsi Kristina Wolf Haqqınazın sorğusuna cevap olaraq belə deyib. Haqqınaz qeyd edir. Təəssüf edirik ki, Yaşıllar Partiyası bugün proqramına və prinsiplərinə zidd davranır. Hələ də Almanya dövlət qurumlarından Azərbaycanın Oxçu çayı və ətraf ərazisini çirkləndirilən ekosistemi ilə bağlı dəqiq bir cevap istəyəcəyik. Ümid edirik ki, Yaşıllar Partiyası nəhayət Alman şirkətinin bu fəlakətli əməlini işıqlandırmaq üçün vaxt tapacaq.